Aşıq məktəbi demək olar ki, Güneydə aşıq sənətinin yəni haqqında danışanda 16-cı əsrdən başlayaraq Dədə Qurbanından, Miskin Abdaldan belə o zamandan söhbət gedir ki, onda o taybutay söhbəti yox idi, yəni eyni şərait idi və bilirsiniz ki, aşıq sənətinin çox bir neçə dənə dədə aşıqları olub. Dədə Aşıq Abbas Tufarqanlıdır və gəlir Dədə Qasımdır, Xəstə Qasım Tufarqanlı. Tufarqan şəhərindən ki, indi Azər şəhridir Cənubda və gəlir Xəstə Qasım ki, yenə Təbrizin yaxınlığında Tihmədaş kəndində olubdur. Həmən dövrün demək olar ki, həmən silsilənin davamı gəlir Dədə Ələsgərə qədər. İran adlanan coğrafiyada Türk milləti ki, orada yaşayan, orada indi Qaradağ Təbriz aşıq mühiti var, orada Urmiya aşıq mühiti var, orada gedir Sulduz aşıq mühiti var ki, hətta Ağ aşığın or bağlayırlar ki, əsliyyəti Sulduzdan gəlmədir. Və Sulduza adında da havanı elə Ağ aşığın adı ilə bağlayırlar, Süsənbəri Sulduzu. Və bu cür deyə biləm ki, Həmədan Səhavə aşıq mühiti vardır, Qaşqay aşıq mühitləri var ki, Şiraz tərəfində olur, Zəncan Tarum aşıq mühitləri var, gedir Türkmənlər vardır, gedir baxışlar vardır ki, Məşəd tərəfində. Yəni, Təbrizə demək olar ki, aşıq mühiti çox genişdir və məsələn, eyni birdən biz deyəndə Xəstə Qasım Telimxan olubdur bu Həmədan aşıq mühitində. Həm də biz bu bütün aşıq mühitlərin nəzərdə alanda elə o taylı, bu taylı bizim burada havalarımızın da, yəni hər mühitin özünə aid havaları var, hər mühitin indi dastanların çox bir-birindən o bəhsi müştərəkləri vardı. Amma hava deyəndə demək olar ki, adlarını apardığım mühitlərdə yəni hərəsinə o aid məsələn 70 dənə, 80 dənə, 50 dənə belə-belə havalar var. Təxminən indi o taylı, bu taylı Azərbaycan, bir də Türkiyənin bu Azərbaycan tərəflərindən 1200-ə qədər aşıq havası biz toplayabildik. Yəni, çox havalar vardı. Güneydə Urmu havalarını burada tanımırlar. Həmədan Sabah havalarını burada tanımırlar. Zəncan havalarını burada tanımırlar. Qaşqay havalarını burada tanımırlar. Oradakıları burada. Ancaq bizdə Qaradağ aşıq mühiti ilə buranın aşıq mühitinin yaxınlığı var. Yenə də Qaradağ aşıqı mühitində bir 50-60-a qədər hava var ki, burada yoxdur. Əlbəttə, burada da bir sıra havalar qalıb ki, orada yaddan çıxılır. Aşıq qurbanın yaratdığı havalardan burada az istifadə olunur. Yəni, az tanınıqdır. Aşıq qurbanında burada baş divanı, məclis divanı, nə bilim, Osmanlı divanı, Şahxətayı bir neçə dənə hava qalıb. Halbuki, aşıq qurbanın adına elə bir 30-40 dənə hava vardır. Göyçə Aşıq Məktəbi ilə bağlı söz deyim ki, çox bu sevindirici haldır ki, yəni bizim Qaradağ aşıqlarından o zaman Aşıq Xeyrullah olubdu, Aşıq Polad olubdu, bir də Aşıq Hüseyin Cavan ki, son zamanlar burada yaşadı da o zaman o Pişəvəri dövründə, Milli Hökumət dövründən bu yüzə gəldə qayıda bilmədi. Bunlar o taydan gəlib burada Dədə Ələsgərin oğlu Aşıq Talibdan və
Aşıq Hüseyin Cavanla Aşıq Musadan, Dədə Ələsgərin bacısı oğlundan dərs alıb. Demək olar ki, bu Qaradağ Aşıq mütində bizim tərəflərdə Göyçə Aşıq məktəbini yaxşı yayıblar. Yəni, indi bu gün bizim Qaradağda çox indi Göyçə Aşıq məktəbinin o zaman yayılmasının nəticəsində indi orada demək olar ki, başqa mühitlərə yayıbdır. Yəni, bu heç nə qalmayıbdır. Düzdür, bu günləri biz Göyçə Aşıq məktəbindən Göyçələ bağlı vardı, ancaq çox zəif. Amma o məktəb yayılıbdır. O məni çox sevindirir. Mən bu konsertin elə səbəblərindən biri buydu ki, mənim öz əmim o məktəbin, öz əmim Aşıq Eynulla Mehdipur, o məktəbin davamçısı olub ki, onda tələbəsi mən olmuşam. Və bizim tərəfdə böyük aşıqlar olub o zaman, yəni Qaradağda Aşıq Kərim Qərəcünəli olubdur, Üzümdil deyər, Üzümdil mühitində Aşıq Mikail olubdur, bunlar çox adlı sanlı, böyük Aşıq Əsəd olub meşkində, Aşıq Əli və Rafi deyişmələri var, çox belə geniş şəkildə Kəleybərdən olubdurlar. Çox böyük aşıqlar olubdur, amma bu məktəbi ora yayan, yəni o aşıqların təsirində indi bu gün deyə bilərəm ki, Göyçə Aşıq məktəbi Zəncan heç laf belə indi qaşqaşı laf uzaqdadır, onlara da reçatıb, onlar da istifadə edir. Çünki oradan da mənim Təbrizə tələbə gəlirdi, məndən öyrənirdi. Və bu sevindirici haldır ki, bu məktəb get-get daha da genişlənib. Əgər bu gün Göyçədə bir kiçik yerdən orada gəlib, bu gün yayılıbdır Azərbaycanın bütün hər yerinə heç. Bəlkə hələ qaşqaylar, ya məsələn, o baxışı aşıqlarda onlardan istifadə edilir. Əvvələ, Ağbaba Aşıq Məktəbindən deyim ki, elə həmən bu layihədə biz demək, 27 dənə onların havalarından yazırdım. Orada Aşıq İskəndər Ağbabalının oğlu Aşıq Fəxur yaşayır, elə Bakıdadır. Onun vasitəsindən biz 27 dənə o havaları yazdırdıq. Ümid edirəm ki, özə gözəl havalardır. Misal üçün, mən baxırdım, ikisi bir boyda gəzən gözəllər onların aşıq havasıdır. Bunu bizim bəstəkarlar ondan götürüb, gözəl bir dənə, məsələn, xalq mahnısı yaradıblar. Və Dərələyiz Aşıq Məktəbi, hamısından bizim şeylər əlimizdə vardır. İranın bir dənə şairi olubdu, Əhməd Şamlı adında bu. Çox böyük şair olubdu. Onu bir Amerikada bir müsahibəsi olubdu. Deyir ki, bir xalqın ki, musiqisin 3 saatda, 4 saatda bir musiqi aləti ilə bir oturub ifa eləsə o musiqi bitər, bunu fars musiqisinin o muğamlarına gətirir. Vay o millətin halına. Mən bu 1200-dən hava ki deyirəm topladıq. Hələ siz təsəvvür edin ki, bu aşıq sənətinin ancaq musiqi tərəfindədir. İndi burada ədəbiyyatı var, 200-dən çox dastanları var. Yəni, bu aylarla yox, illərlə bunu oxuyasam, qutaran bir şeydir. Yəni, xalqın bu əzəmətdə bir dənə şifahi xalq ədəbiyyatımız var ki, misal, bundan gəlirəm bu tərəfə ki, həməndən böyük Üzeyir Hacıbəyev gəlir Çoroğlu operasının aşıq sənətindən ki, bilirsiniz bunu, Aşıq Mirzə Bayramovun yanında gedib də aylarla qalır, bunu götürür. Əsr Kərəm dastanı aşıq sənətindən, Leyli Məzun aşıq sənətindən, gəlirik Müslüm Maqamovun, Müşah İsmail Ərəbzənci aşıq musiqisindən, gəlirik Şövkət Məmmədovun o aşıq qərib şah sənəm aşıq. Yəni, ya məsələn elə Arazbara havanı aşıq havasını gətirir, bir dənə simfonik əsər kimi bunu. Bunları biz, yəni, baxıram, görəm ki, bizdə böyük bir xəzinə var ki, bizim böyük babalarımızdan.